Salam, mən Mehman İbrahimov. 3 ildir ki, məlumat bazaları üzrə proqramçı olaraq işləyirəm, yəni database developeram. Bugün biz məlumat bazalarının nə olduğu haqda danışacağıq və database developerin nə işlər gördüyü haqda ətraflı məlumat verəcəm mən. İlk öncə database-in nə olduğu haqda danışmaq lazımdır, çünki database developerin gördüyü işlər məlumat bazası üzərində olur. Məlumat bazası nədir? Misal üçün bir şirkət var, hansı ki müştərilər üçün xidmət göstərir və o şirkət müştərilərinin əsas məlumatlarını harasısa saxlamalıdır. O məlumatları saxlamaq üçün bizim məlumat bazasına ehtiyacımız var. Yəni, hər kəsin başa düşəcəyi dildə desək, yəni məlumat deposu. Məlumatların saxlanıldığı yer kimi də deyə bilərik. Buradan irəli gələrək, biz artıq database developerin nə işlər gördüyü haqda danışa bilərik. Bu işlərə əsasən məlumat bazaların arxitekturasının qurulması, məlumat bazasının optimallaşdırma, dəstəkləmək və həmçinin database developerlər DB administratorla, yəni database administratorlar sıx əlaqədə olurlar, digər proqramçılarla kommunikasiyada olmalıdırlar. Yəni, database developerlərin işləri yalnız bazanı tək qurmaqdan ibarət deyil. Onlar proqramçılarla və biznes analitiklərlə, data analitiklərlə sıx əlaqədə olurlar. Çünki hansısa həllər eləmək üçün onlar daha çox məlumatı o insanlardan alırlar. Həmçinin qeyd etmək istəyirəm ki, biz kurs nəzdində query-ni mükəmməl öyrənirik. Bununla yanaşı biz tələbələrə öyrətməyə çalışdığımız şeylərdən ən əsası da bazanın nə olduğudur, necə qurmaq lazımdır, bütövlüyü necə təmin etmək lazımdır və həmçinin TSQL üzərindən proqramlaşdırma paradigmasını mənimsətməkdir insanlara. TSQL bildiyimiz SQL-in funksionallığının genişləndirilmiş formasıdır. TSQL Microsoft məhsuludur. Həmçinin demək istəyirəm ki, biz kurs ərzində Microsoft məhsulu olan məlumat bazaları idarə etmə sistemi MS SQL ilə işləyəcəyik. Mən metodologiyadan danışmaq istəyirəm. Burada əsas vurğulamaq istədiyim hissə nədir? Biz yeni dərsləri keçdikdə onlardan tapşırıqlar veririk. Amma bununla bərabər biz köhnə dərslərdən də paralel olaraq tapşırıqlar veririk. Bu nəyi təmin edir? Tələbələr keçmiş dərsləri də unutmurlar. Plus, bizim yeni keçdiyimiz mövzuları çox daha yaxşı anlayırlar. Çünki hər yeni dərsdə köhnə dərslərdən də bir hissələr var və biz o hissələri unutduqda yeni dərsləri yaxşı qavraya bilmirik. Bu praktika ilə tələbələr çox daha yaxşı öyrənirlər. Bir nöqtəyə də toxunmaq istəyirəm. Bilməyinizi istəyirəm ki, bizim dərslərdə mentor var və bu mentor dərslər boyu tələbələrin suallarına cavab verəcək, onların çətinliyi olanda onlara kömək eləyəcək və həmçinin dərslər bitdikdən sonra imtahanlarda yüksək nəticə göstərən tələbələr növbəti qruplarda mentor olaraq iştirak eləyə biləcək. Kimlər database developer ola bilər? Database developer olmaq üçün yüksək riyazi savada, yüksək məntiqə və yaxud da ki, informasiya texnologiyaları üzrə universitet bitirməyə ehtiyac yoxdur. Əgər bizim ilkin riyazi savadımız varsa, yəni ilkin anlayışları biliriksə riyaziyyatdan və həmçinin normal məntiqimiz varsa, bununla yanaşı yaxşı, çox böyük həvəsimiz varsa bu işə, biz bu işi çox rahatlıqla öyrənə bilərik. Yəni, burada əsas faktor bitirdiyimiz universitet, riyaziyyatı çox güclü bilmək və yaxud da çox məntiqli olmaq deyil. Yəni, bunların azı ilə də bu işi öyrənə bilərik, database developer ola bilərik. Burada əsas amil insanın istəyidir. Çünki bu elə bir işdir ki, bu təkcə dərslərə daxil olub öyrəniləcək bir şey deyil. İnsan öz bunun üçün vaxt ayırmalıdır. Database developer kursuna yazıldıqdan sonra tələbələr testdən keçəcəklər. Bu testdə riyaziyyatdan və məntiqdən suallar olacaq. Suallar çətin deyil, yəni müəyyən dərəcədə baza biliklərini özündə əks elətdirir. Bu testlərdən müəyyən bir faiz toplayan tələbələr yollarını bizlə kursda davam edəcəklər.